Necə dözüm ay bala, necə yanmasın ürək. Bu qədər dərdə dözən ürək daş olsun gərək. Necə ağlamayım mən balamın yoxluğuna, necə səbr eyləyim, necə alışım buna. Onun məzar daşını necə basın bağrıma, büktülər gül balamı üç rəngli bayrağıma. Bağrım yanır ilahi, saçlarıma düşübdən, çəkilməyir bircə gün gözlərimdən duman, çən. Balamın arzuları yarım qaldı qəlbimdə. Allah, Allah kaş öldürəydin həmin gün məni də. Necə yaşayım axı, o olmayan dünyada. Haray çəksəm, ağlasam, kim yetişər fəryada? Şəhid balam, şəhid balam, dön geri, valla sənsiz dözmürəm. Bu yaşamaq deyil ki, hər gün biraz ölürəm. Gəl bala, gəl ömrümə sənsiz etmə hər günü. Sən qayıt, mən verərəm sənə qurban ömrümü. Sən qayıt, mən verərəm sənə qurban ömrümü.